Titanik filmindən sonra dünya şöhrəti qazanan aktrisa Kate Winsletin özümü yenidən seksual hiss etmək üçün testosteron terapiyasına başlayıram açıqlaması prosedur haqqında müzakirələri gündəmə gətirib. 48 yaşlı aktrisa deyib ki, libidonun azalması testosteron səviyyələrində balanssızlığa səbəb olur. Hormon mütəxəssisi Beverly Hills Cavanlaşma Mərkəzinin həm təsisçisi Dan Holtz isə kişilərdə və qadınlarda hormon səviyyələrinin optimallaşdırmaq üçün bu terapiyadan istifadə edildiyini təsdiqləyib. Holtz əlavə olaraq bildirib ki, bu prosedur həm də yuxunu yaxşılaşdırır, yaşamaq enerjisini artırır. Mütəxəssisin sözlərinə görə bəzi qadınlar həmçinin böyrək üstü bəzlərdə orqanizmin istehsal etdiyi hormon olan dehidroepiandrosteron çatışmazlığını müalicə etdikdə də libido bərpa edilir. Həkimlər menopoz əlamətlərini aradan qaldırmaq üçün də müalicə üsulu kimi bu prosedurdan istifadə edir. Amma hormon terapiyasının ciddi fəsadları da məlumdur. Tədqiqatlar göstərir ki, estrogen ehtiva edən hormon terapiyası qan laxtalanması və insult kimi müəyyən riskləri yaradır. Testosteron terapiyası həmçinin arzuolunmaz tüklərin çoxalması, qadınlarda səsin qalınlaşması və sızanaqların çoxalması riskini artırır. Hormon terapiyasında savadlı mütəxəssis seçmək, qəbul edilən dozaların dəqiq müəyyən edilməsi və daimi nəzarət mütləq şərtdir deyə mütəxəssislər bildirir.